Gürcistanda siyasi sular durulmur. Hökumətdən qopanlar ardınca indi də müxalifət aktivləşib. Hələ martın 21-inə onların planlaşdırdığı mitingə 5 gün var. Amma Zugdidi şəhərində iqtidarla müxalifət arasında dəyənəkli toqquşma bir neçə gün sonra baş verəcəkləri yadda qalan olacağından xəbər verir. Gürcistanda müxalifətin planlaşdırdığı kütləvi miting ərəfəsində Zugdidi şəhərində hakim Gürcü Arzusu Partiyasının və müxalifəti təmsil edən Vahid Milli Hərəkət Partiyasının tərəfdarları arasında güclü toqquşma baş verib. Gürcistan mətbuatının yazdığına görə bir qrup iqtidar yönümlü etirazçılar əllərində dəyənəklərlə Vahid Milli Hərəkət Partiyasının Zugdidi-dəki şöbəsinə hücum edib. Binaya daxil olduqdan sonra içəridə olan partiya üzvləri ilə toqquşma yaşanıb. Yerli şahidlərin dediyinə görə hakim partiyanın tərəfdarları müxalifət partiyasının liderləri arasında keçirilən iclasa əngəl olmağa çalışıb. İclasda Vahid Milli Hərəkat liderləri hökumətin istifası tələbi ilə martın 21-inə planlaşdırılan kütləvi miting barədə müzakirələr aparmalı idi. Rəqib partiyanın tərəfdarları qarşı durmanı küçədə də davam etdirib. Bir neçə nəfərin xəsarət aldığını bildirilir. Asayişi bərpa etmək üçün araya polis qüvvələri qarışıb. Hakim Gürcü Arzusu partiyası insidentlə bağlı bəyanat yayaraq bunun müxalifətin bir təxribatı olduğunu bildirib və polisi insidenti araşdırmağa çağırıb. Bugünkü Gürcistan hakimiyyəti müxalifətlə birlikdə hazırda ölkədə cərəyan edən iqtisadi böhranla mübarizə aparmaq əvəzində müəyyən səbəblərdən tamam başqa yol tutub. Mövcud hakimiyyət şüurlu və ya şüursuz şəkildə gərgin ab-havada olan cəmiyyətdə elə bir vəziyyət yaradıb ki, 21 mart mitingindən sonra ölkədə istənilən çevriliş baş verə bilər. Ситуацию напряженную в обществе, когда возможен любой поворот событий после митинга 21 марта. Müxalifət ümumilli mitingi Tiflisdə keçirməyi planlaşdırır. Bu məqsədlə Vahid Milli Hərəkət Partiyasının liderləri əyalətlərə gedərək yerli əhalini paytaxta keçiriləcək hökumət əleyhinə aksiyaya dəvət edir. 3 gün öncə isə bu mitingə çağırışlar edən Azad Zona İctimai Birliyinin 21 üzvü polis tərəfindən saxlanılıb.